Hüseyin. Ya sahibez zaman amandı gelme, ağa hava beter dumandı gelme. Bir zaman var idi her ne yaxşıydı, indi her ne varsa yamandı gelme. Qədim aşıqlərdən daha xəbər yox, o düz iradələr yox oldu gəlmə. Hər nə desək dilimizdə deyirik, baxsan ürəklərə yalandı gəlmə. Türkünməsə lərz edirəm ağacan, dünya bütün yalan palandı gəlmə. Hər yerdə sən özün nəzər et ağa, zamanəmiz bətər zamandı gəlmə. Bu zamanda Hüseyin yoxdur və illa hər yeri dolu şimri sənandı gəlmə. Baxma hamı zikri fərəc oxuyur, çoxu ləğləği zabandı gəlmə. 101 nəfərin qəlbi düz deyil, dinimiz riyadan talandı gəlmə. 1001 işimiz riyasız olmur, hər bir iş görürük xətasız olmur. Niyə xidmətimiz xəta görünür? Niyə əmalımız riya görünür? Niyə bu qədər ki dua edirik? Məscidlərdə həmd səna edirik, oruculuqda Qur'an başa alırıq, heyətdə ağlıq vəlvələ salırıq. Niyə səmərsizdir sənalərimiz? Axı niyə qəbul olunur dualarımız? Bilirsiniz ki bura niyə çatmışıq? Çün hər nəyi bir-birinə qatmışıq. Qədim 7 şəhəri gəzəydin əgər, bir Kərbəlayı tapılmazdı məgər. Tapılsaydı insan öpərdi gözün, yerə bir nəfər salmaz idi sözün. Məkkə fəraqında ürək yanardı, Məkkə fəraqında ürək yanardı, hacı gedən yerdə qan bağlanardı. İndi 10 yol haca gedən hacağa, gələn vaxtda bir kəs durmur ayağa. Qədim 4 nəfər ki hacət alardı, dağda 2 rəkət namaz qılardı, əl qaldırıb göyə bir yol baxardı. Yağış yağıb bağbərəni yıxardı. Qədimdə ki o kişilərimiz ki vardı, elə bir kəlmə bir dəfə dua eləyəndə Allah ani duasını verərdi. Ərəbistan şəhərlərinin birində yağış yağmır, şəhərin qazisi deyil ki gəlin bir yerdə bahəm yığışaq, dua eləyək Allaha. Tamam hamısı cəmiyyət elə şəhərin mərkəzində dua eləyirlər, münacat eləyirlər, görürlər ki dualarında bir əsər əlamət yoxdur. Deyir ki ay cəmaat, axı bizim hamımız dua eləyir ki, niyə bu dualarımız qəbul olmur? Dedilər ki qazi, bizlərdən bir nəfərimiz çatmır. Gəlirlər həmən adamın evinə, döyürlər qapısını, görürlər bir dənə qoca kişi. Kişi, bu qədər ki cəmaat dua eləyir, yağış yağmır, bütün taxıllarımız qoruyur, özümüz də həlak olub gedirik. Və niyə sən gəlib dua eləmirsən? Elə onda bir dəfə əlin qaldırır, deyir ya Rəbbəl aləmin, da bəsdir, göndər rəhmətini. Allah ani göndərir rəhmətin, yağış yağır. Düşürlər bunun əl-ayağına, deyirlər sən peyğəmbərsən, deyir mən peyğəmbərdim. Deyirlər onda sən imamsan, deyir imam deyiləm, seyyidsən, övliyasan, deyir heç birindən deyiləm. Deyir bə nə oldu? Bu qədər ki cəmaat dua elədi, heç birinin duası qəbul olmadı, amma bir dəfə dedin ki Allah da bəsdir, göndər rəhmətini. Saniyə çəkmədi, Allah rəhmətin göndərdi. Dedi niyə təəccüb eləyirsiniz ki? O qədər Allah dedi, mən elədim, bir dəfə də mən dedim, Allah elədi. İndi minlər nəfər çıxır namaza, alimlər yüz qoyur xaki niyaza, yağış cəhənnəmə, qarda quruyur, yer altında quyular da quruyur. Bunlar bütün özümüzə qayıdır, öz oxumuz gözümüzə qayıdır. Ehsan versək hacı dəvət edirik, Beytullaha nüzul ilə gedirik. Namaz adı gələn vaxtda qaçırıq, gedib Kərbəlada süfrə açırıq. Əldən tutsaq hər kəsə faş edirik, məscidə mullaya xatir gedirik. Minbərimiz riyasətə puladır, moizəmiz məadə yox, maladır. Qonşu yoxsulluqdan gecə ac yatır, hacı toyda 50.000 şabaş atır. Məhrəm naməhrəmin fəqət sözü var, onun bunda bunun onda gözü var. Söz gələndə durur qeyrət namarı, fəqət dildə qalıb qeyrət şüarı. Hamı hicab ayəsi təfsir edir, vəli gündə 1000 yola təğyir edir. Bir gün xanım linza qoyur gözünə, bir gündə bu gəlib çıxır dizinə. Uşağı bir dənə telefon alır, get. Bu sən, bu da telefon. Kimlə ürəyin istəyir danış. Gözəl vəsilədir, alıb babası, bəlkə tək qalmasın ceyran balası.
Modumuzdan gərək dalaq qalmayaq, niyə filan zadı gərək almayaq? Allah müftə pula versin bərəkət, hazır cənazəyə verir hərəkət. Pul çox olsa adam minər ərzişə, pulsuz bir insan da yaranmaz işə. Ağa gəlsin kimi hala gətirsin. Ağa gəlsin kimi hala gətirsin. Hansı cənazəni yerdən götürsün? Odur ki deyirəm gəlməsən ağa, kiminiz var ki çıxsın qabağa? Gəlsən bir nəfər də olmaz köməyim, bundan bətər qan olacaq ürəyim. Feylən xəlqimizin başı qarışıb, o ki sən sevmirsən onunla barışıb. Sən töhmət sevmirsən bizə bazardır, yalan demək bizə yağlı nahardır. Özgə malın yemək yalan danışmaq, düzü atıb nadüzlərə qovuşmaq. Xülasə ərz edim düzdən xəbər yox, feylən sən deyən aşıqdən əsər yox, demirəm yox, mində biri tapılar. O da qorxusundan edər istitar, axirət zamandan bu da bir dənə, mömin gərək münafiqdən gizlənə. Hoqqabaz məsciddə başda oturar, mömin ayaq altda qalıb leh olar. Hölümət olar xəlqara fasiqlərə, namaz qılanlar olunar məsxərə. Bunlar hərə bir təması bir yana, bətər bəla düşüb Azərbaycana. Bir iddələr taze qələm tutublar, imanların simuzərə satıblar. Bir iddələr təzə çıxır mənbərə, irad edir imama peyğəmbərə. 1400 il bizə yara vuranlar, Əli dərgahını odda yandıranlar, Fatimənin pəhlusun sındıranlar, həqiqəti danıb xəta gedənlər, Möhsün-i Zəhranı şəhid edənlər. Deyir sözü məddah qələt oxudu, Əlinin evində qapı yox idi. Şəhadəti Fatimə əfsanədir, bilən mürk bu taze bəlvanədir. Bir iddə də deyir gəlin qarışaq, qapımızı yandıranla barışaq. Ağa, sən özün de qarışmaq olar, Zəhranı vuranla barışmaq olar. Hələ də var Zəhra aman çağırır, daimən ya sahib zaman çağırır. Hələ də ağlayır Möhsün balası, düzəlməyib sinəsinin yarası. O küçədə hələ də vay səsi var. Həsən baxır, vay ana vay səsi var. Məgər zülmü yaddan çıxar bunların, hələ də qan verir ucu mismarı. Bunlar olar deyilləcə durdular, Əli baxdı Zəhrasını vurdular. Hansı ümmət inadüstə durdular, gör Peyğəmbərin qızını da vurdular. Bir gün canan təbli zəfər çalacaq, bir gün canan təbli zəfər çalacaq, öz nurunu aləmlərə salacaq. Zülfiqar əlində o gün düşməndən anasının intiqamını alacaq. Ədalətlə dünyanı dolduracaq, bəqidə mizinə şəmə quracaq. İnşallah gələcək imamız zaman, hər nəyə əlac edəcək. Ümidimiz sənsən ya sahibən zaman. Esselamu aleyki ya şərikəl Qur'an, Esselamu aleyki ya xəlifətər rəhman, Esselamu aleyki ya imaməl insi vəl can.